Türkiyə Ermənistanla bağlı bütün qərarları Azərbaycanla birlikdə verəcək. Bunu Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Çavuşoğlu Ermənistanla münasibətlərin normallaşması ilə bağlı İrəvandan müsbət siqnalın olub-olmaması ilə bağlı sualı belə cavablandırıb. Bu məsələlərlə bağlı Azərbaycanla birgə məsləhətləşmələr aparırıq. Ermənistandan müsbət mesajlar gəldi. Biz də Ermənistan atacağı müsbət addımlara cavab verəcəyimizi bildirdik. Azərbaycanla birlikdə hansı addımları ata biləcəyimizi də müzakirə edirik. Çavuşoğlu həmçinin Azərbaycanın Ermənistana müharibə bitdi, sülh müqaviləsi imzalayaq çağırış etdiyini, amma Ermənistanın heç bir müsbət reaksiya vermədiyini bildirərək, Türkiyənin bütün qərarları Azərbaycanla birlikdə verəcəyini deyib.